Cədvəldəki uyğunluğu müəyyən edin. Cədvəldə verilibdir. Kök sözünün məcazi mənada işləndiyi nümunələr, həqiqi mənada işləndiyi nümunələr. Baxırıq cədvəlin sol tərəfinə. Başlıq olaraq verilib ki, kök sözünün məcazi mənada işləndiyi nümunə. Gəlin oxuyaq. Kökləri kəsilmiş ağaclar gürültü ilə yığılırdı. Kökləri, baxın, ağacın kökündən söhbət gedirsə, burada artıq məcazi yox, həqiqi mənadan söhbət gedəcək. Ona görə də birinci fikir yanlışdır. Uyğun deyil. Bu məsələlərin əsas kökü artıq xamiya aydındır. Məsələnin kökü. Məsələnin kökü ola bilərmi? Yox, burada kök məcazidir. Yəni məsələnin məğzi mənasında işləndiyinə görə uyğunluq yaradır. İkinci e, fikrə baxaq. E, kök sözünün həqiqi mənada işləndiyi nümunəni seçirik. Mirzə kişi qonaqlar üçün kök qoyun kəsdilər. Kök sözü burada məcazi deyil də həqiqi məna, yəni dolu mənasını ifadə edibdi. Həqiqi məna istədiyinə görə biz də götürəcəyik. Özünü dost kimi göstərən çar hökmət gizlində xalqın kökünü qazıyırdı. Baxın, xalqın kökünü bu artıq məcazi mənada işlənən nümunə olduğuna görə uyğun gəlmir. Bizim cavab variantımız 2 və 3, yəni B variantı olacaqdır.